Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yeni mənzilimiz satışa çıxmışdı. Mənzilimiz 2 otaq, ümumi sahəsi 72 kvadrat metrdir. Mənzilin daxili ilə sizləri tanış eləyəcəm. Mənzilin daxili ilə sizləri tanış eləyirəm. Mənzildə artıq veşlər var. Sanitar qovşaqdır, qaranlıqdır, yaxşı görsənmir. Bura mənzilin yataq otağıdır. Qarşısında eyvan var, açıq eyvan, böyük eyvandır. Bura mənzilin zalıdır. Zal geniş zaldır. 3 otağa düzəltmək olar. 3 otağa düzəlsə, 3 otağa və mətbəxə birinci gün işığı düşə bilər. Çəkilişdə indi dəqiq başa sala bilməyəcəm. İnşallah müştəri düşərsə, onu başa salarıq. Burada mətbəxdir. Mətbəxin qarşısında yenə də eyvan var. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrələri var. Buyurub əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.